şenliğini düzelten, belə bir şenliğin düzelmesinde zahmet çeken bütün pedagoji müəllim kollektivinə, bütün şagirdlərə öz minnətdarlığımı bildirirəm ki, demək keçmişdən davam edən ənənələri çətinliyə baxmayaraq davam etdirirlər. Mən arzu edirəm bu ənənələriniz həmişə davam eləsin. Pis günün ömrü azdır. İnşallah gələcəkdə bizi işıqlı, nurlu gələcək gözləyir. Ondan əlavə bizlə 5-6 ildir bizlə bir ailənin üzvü kimi bir yerdə olan qaçqınlarımız var. Mən Allahdan arzu edirəm. Gələcəkdə gələn yeni il şənliklərində o gün olsun ki, qaçqınlarımız da öz ata-baba torpaqlarında yerləşsinlər. Belə yeni il şənliklərini öz evlərində, öz vətənlərində keçirsinlər. Ondan da əlavə sizə bir xoş xəbər demək istəyirəm. Dünən bizim kabinet iclasımız idi. Hörmətli başçımız Əlverdi Əlişov yoldaş bir xoş xəbər dedi. Dedi ki, dünəndən itibarən başlamışıq. Bizim rayondan 4 ailə öz ata-baba torpaqlarına yerləşdirilir. Bu ənənə davam edəcək. Bizə elə gəlir ki, bu məsələlər həll olub sülh yolu ilə. Arzu edirik bu işlərlə sülh yolu ilə olsun. Bütün qaçqınlarımız sağ, salamat öz torpaqlarına yerləşsinlər. Söz verdi ki, bu davam edəcək. Gündə 3 aylə, 5 aylə yerləşdirilir, yerləşdiriləcək. Mən borcluyam bu yeni işənliyində bizlə bir yerdə olan qaçqınlarımıza bu xoş xəbəri çatdırım. Mən yenə arzu edirəm ki, bizim gələcəyimiz sizsiniz. Sizin gələcəyiniz işıqlı gələcək olsun. Sağ olun. Çox sağ olun. Mədə. Mən də öz minnətdarlığımı bildirirəm ki, bugünkü yığıncağa mən də dəvət eləmişsiniz. İnanın, yorğan döşəkdən durub gəlmişəm. Mən bu yığıncağa gəlməyə bilməzdim. Çünki mənim bütün müəllim kollektivinə, şagird kollektivinə böyük hörmətim var. Çox sağ olun, xoşbaxt olun. Gələcəyin işıqlı olsun. Çox sağ olun, İsa yoldaş. Əziz iştirakçılar, gəlin bir neçə yumor dinləyək. Bağban öz bağında ağaca çıxmış oğlanı görüb bərk acıqlanır. Ey, sən orada nə edirsən? Düş aşağı. Yoxsa atanı çağıraram, gəlib sənə ölüncə döyər. Uşaq ağacdan bir ərik dərib ağzına qoydu. Və dedi, o deyək, atam o bir ağacdadır. Uşaqlar, bizdə yenə bir imodirlər. Muharibəyi mərdə açıq olduqdan canlılar qalqız işçilərinə qaçıb alıqə gedirlər. Bir qadır güdür, dürbüqarı, durbən, dərtmən, döyür. İstər ağızlarına bilir, yürüməyə başlayırlar. Səs güyə qoşuşuq, usta vəlidən tüm soruşuq. Ay, hədi, zərədə işlər kimidir? Usta vəlidən tövrür, bozmadan cavab verir. İlk döyür, bir qadır, dürbüqarı, dürbüqarı, Əziz iştirakçılar, yenə də sözü verək mahnılara. Mən həmişə mahnılara qulaq asarkən bir italyan jurnalistinin yazdığı sözlər yadıma düşür. O yazırdı, əgər mahnı ilə musiqi olmasaydı, onda bizim həyatımız yağmurlu günlər kimi tutqun olardı. Odlu ürəklərin əks sədası mahnılar, sizdə